Evvela bura gelen bütün insanları Allah'ın güzel adıyla salamlayıram. Allah bəyimizi gəlimizi qorusun. Allah bəyimizi gəlimizi xoşbəxt eləsin. Allah gələn il bu vaxta qədər Kənan bəyimizə xeyirli bir övlad pay versin. Gün o günlər olsun. Kənan bəyimizin qardaşı Rəfail qardaş oğlu zəng eləsin ki, mənim qardaşımın balası olub, qardaşım oğlunun ad qoydusuna gəl. Kənan, 25 yaşına qədər oğlu atası ilə tanıyırlar. 25 yaşından sonra yaxşı oğul hər yerdə atasının nəslin tanıtdırır. Kənan, sən elə bir şəxsiyyətin evladısan ki, Allah lazım qardaşımızın ruhunu şad eləsin. Allah onun keçmiş günahlarını bağışlasın. Müsəlmanın vacib borcu dünyadan köçən müsəlman qardaşının Allahdan bağışlanmağın diləməsidir. Allah onun məqamını inşallah cənnət eləsin. Bayaqları mənim dostum, həmkarım, əzdim, Əlövsət müəllim çox gözəl qeyd elədi ki, bugün onun ruhu şaddır. Çünki onun əziz balasının toy günüdür. Həmid əminin gözləri aydın olsun. Kərim əminin gözləri aydın olsun. Kazım əminin gözləri aydın olsun. Bir sözlə Quşçu cəmaatının, Şamaxı cəmaatının və Kənan bəyimizi istəyənlərin hamısının gözləri aydın olsun. Nə tez gəldi getdi ömür günləri. Qayıt ömür, qayıt bir də yaşayaq. Könlüm istər o gəzdiyi yerləri. Can, can. Qayıt ömür, qayıt bir də yaşayaq. Kim gedibdir, kim gedəcək bilən yox. Kim ağlayıb, kim güləcək bilən yox. Nə olubdur, nə olacaq bilən yox. Qayıt ömür, qayıt bir də yaşayaq. Gedən gedib, hələ yoxdur bir soraq. Biz kimi ki gedənləri qaytaraq. Sənli mənli ayaq saqqal, gəl Allaha yalvaraq. Qayıt ömür, qayıt bir də yaşayaq. Eniş enim yoxuşları çıxım hey. Bu dağlardan ay mehman, o dağlara baxım hey. Gecə yarı ərşə çəkilsin yuxum hey. Qayıt ömür, qayıt bir də yaşayaq. Əldən alma Xammusanın sadını, hədəf sayma yazdıqları yazını. Xoşbəxt görün vətənimi, elimi. Qayıt ömür, qayıt bir də yaşayaq. Sağ ol, ay Həsən ağa məlli. Qəlbimin adıyla hissettim sizi. Qəlbimin adıyla hissettim sizi. Hər yerdə başıma tac etdim sizi. Əzab əziyyətlə böyüttüm sizi. Əzab əziyyətlə böyüttüm sizi. Könlümdə gör necə ağrım ağzım var oğlum kızım. Oğlum kızım benim size ayrı fayıl ihtiyacım var. Göyde Allah, yeryüzünde atadır. Ona ağ olmak, inanın ki ey insanlar, xətadır xəta. Ata olmazsan eğer bir demisen, atanın qədrini sən bilməzsən. Ataya hörmət edən bir evlad yaşar o dəhridə xürrəm işar. Ey oğullar, ataya səcdə edin.
ata göstərdiyi yolla gedin. Sailim bil ki nəsihətdir sözü, atasız ömür sürüldürsün özü. Atalar ruhunu mən yad edirəm, atalar xatirini şad edirəm. Kaş atam sağ olaydı bu gündə, gəzdirəydim onu mən çiğnimdə. Sağ olay Həsən ağa müəllim, sağ olay Mehman müəllim. Ürəyim ağrılı, gözüm dağlıdır. Yüreğim ağrılı, gözüm dağlıdı, gönlüm kiriyəndə qəlbim dağlıdı. Mənim xoşbəxtliyim sizə bağlıdı. Nə olsun şöhrətdən başda tacım var. Oğlum, kızım benim, sizlere ihtiyacım var, sizlere ihtiyacım var. Fəxarətlə deyirəm, fəxarətlə deyirəm, mən Azərbaycanlıyam. Dədə Qorqud nəsliyəm, mən Azərbaycanlıyam. Yaşasam da Tunisdə, Mərakeşdə, Munisdə, Londonda, Budapeştdə, mən Azərbaycanlıyam. 50 milyon canam mən, Gilənam, Zəncanam mən, Muğanam, Şirvanam mən, mən Azərbaycanlıyam. Qarabağda mənimdir, Naxçıvan sağ əlimdir, Bakı pak ürəyimdir, mən Azərbaycanlıyam. Ürəyimdə məhəbbət, soyadım türkdür fəqət. Bir millət, iki dövlət, mən Azərbaycanlıyam. Mən kökümü dammaram, cinsini dammaz adam, aşıq xanış bir ondaş adam, mən Azərbaycanlıyam. Allahıma borcluyam ki, mən Azərbaycanlıyam. Pərvaz edir köylüm düşüm, səmasından ələn deyil. Pərvaz edir könlüm quşu, səmasından ölən deyil. Ötər ötdü a dostlar, gedən geri dönən deyil. Bir dağam ki göydə başıyım, bir dağam ki göydə başım, çox qədimdir mənim yaşım. Alablansa bir zədaşım, milyon ildə sönən deyil. Azərbaycan mənim əylim, Azərbaycan mənim dilim, doğransam da dilim dilim, başqa dilə çönən deyil. Həm alazam həm də kürəm, axıb Xəzərə tökülləm, dilim ölsə mən də ölləm, ana dilim ölən deyil, başqa dilə çönən deyil, vuğamatı bölən deyil, adət ənənəm ölən deyil. Cavanlıq ömürlük qalıydı məndə, nə dövlətim, nə də varım olaydı.
Düşməzdim dalınca hər vəfasızın Əhdindən dönməyən yarım olaydı Dağ başına duman düşə, çən düşə Şadlıq hər insana tən düşə Mən qoymaram o saslara dən düşə Əgər əldə ixtiyarım olaydı Ey dostum, aldanma hər şirin dilə Böhtan ay mehman gülə gülə deyilər üzə Ömrün qalaydı gül kimi təzə Xəzan bilməz təmən zarın olaydı Bu gözəl çıxışlardan sonra istəyirəm Yenidən ana bacıları Göz əmrinə qəminə rəqsə dəvət edin Bəli, bəli, hökmə Ömür yolun gül çiçək olsun Kənan toyun mübarək olsun